Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Deyirlər ki, atalar ən çox övladlar arasında qızlara bağlı olur, həm də qızlar da ən çox atalarına bağlı olur. Sizlər bu fikirlərə razısınızmı? Yorumlarda bunu bizə yazmağı unutmayın. Atalar qızlarının ən çox xoşbaxt olduğu günlərdə gözlər mödən bu günü keçirmələri mümkün deyil. Sosial mediada yayılan çox gözəl videoları sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Videomuzu bəyənin və kanalımıza abunə olmağı unutmayın.